Doktor, uşaqlarda penisin uzunluğu neçə santimetr olmalıdır, nə qədər olmalıdır? Bu sualı bizə həqiqətən çox verirlər. Ailələr çox müraciət edir ki, mənim uşağımın penis uzunluğu normaldır ya deyil. Mən artıq bunu açıqlamaq istəyirəm ki, bizdə həqiqətən bir dəyərlər var ki, biz ona görə hesablayırıq ki, uşağın penisində kiçikdir, mikropenis var ya yoxdur. Yeni doğulmuş dövrdə təqribən 3-4 santı arası olmalıdır penis. Yaş artdıqca artıq 10 yaşlara çatanda bu ölçü artır olur 4-7 santı arasında. Və 15 yaşa çatanda artıq yeniyetmə periodun ən qızğın vaxtlarında bu ölçü olur 7 santı ilə 15 santı arasında. Amma bir uşağa penisində kiçikdir, uzunluğu azdır, mikropenis var demək üçün biz onun yeni doğulmuş dövrdə penisinin təqribən 2 santıdan qısa olduğunu görmüş olmalıyıq. Və ya 18 yaşına çatanda 10 santıdan daha qısa olduğunu görmüş olmalıyıq. Amma penis uzunluğunu ölçmək elə də sadə bir iş deyil. Ona görə ailələr, əgər siz evdə uşağın penisini qısa görürsünüzsə və ya xəttkeş qoyanda onu qısa ölçürsünüzsə, bizə müraciət edin, biz onu doğru şəkildə ölçümünü eləyək və narahat olmadan, rahat şəkildə əmin olun ki, o uşağın penis uzunluğu normaldır mı, deyilmi?